Rusiya Səhiyyə Nazirliyi vape və elektron siqaretlərin yaratdığı yeni xəstəlik barədə xəbərdarlıq edib. Rusiya idarəsinin yaydığı bəyanatda deyilir ki, Dövlət Statistika Xidmətinin məlumatına görə 2009-cu ildən 2023-cü ilə qədər Rusiyada siqaret çəkənlərin sayı 41%-dən 30%-ə qədər azalıb. Lakin xüsusilə vape və elektron siqaretlərə sürətli asılılıq problemi qalmaqdadır. Yeni xəstəlik evali adlanır. Bu, elektron siqaret və siqaretlərin istifadəsi nəticəsində yaranan kəskin ağciyər xəstəliyidir. Xəstəliyin ilk əlamətlərindən biri həzm sisteminin pozulmasıdır. Digər simptomları isə COVID virusunun simptomları ilə oxşardır. Hərarət, zəiflik, halsızlıq, öskürək və nəfəs darlığı.